Gəncə şəhər Baş Polis İdarəsinin Dövlət Yol Polis Şöbəsinin əməkdaşları şəhər ərazisində avtoxuliqanlıq eləyərək ictimai əsasi nümayişkaranə şəkildə pozan və bununla da vətəndaşların haqqının narazılığına səbəb olan sürücüləri saxlayıb. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Gəncə şəhərindəki regional qrupundan verilən məlumata görə, Göygöl rayon sakini Elşən Məmmədov 8 noyabr zəfər günündə Niva markalı avtomobili ilə yollarda intizamsız hərəkət eləyərək yol hərəkəti qaydalarını kobud şəkildə pozaraq avtoxuliqanlıq elədiyi eləcə də digər hərəkət iştirakçılarına təhlükə yaratdığı məlum olub. Bundan başqa polis əməkdaşları tərəfindən Gəncə şəhər sakini Elcan Cəfərovun da VAZ-2107 markalı avtomobillə təhlükəli manevrlər etməsi aşkar olunub. Hər iki şəxs barəsində protokol tərtib olunaraq məhkəməyə göndərilib və məhkəmənin qərarı ilə hər iki şəxs ardıcıl olaraq 25 və 20 sutka inzibati qaydada həbs edilib.